44 günlük zəfər tariximizə adını yazdıran oğullarımızdan birindən danışacağıq növbəti reportajımızda. Müharibə başlayanda könüllü olaraq döyüşə yollanan İgid. Döyüşlərin birində yaralanıb, müəyyən müddət müalicə olunub, sonra təkidlə yenidən döyüş meydanına atılıb. O, vətən müharibəsi qazisidir. Bu, mənim vətənə borcumdur deyir və qarşılıq gözləməyib. Amma müharibə bitdikdən sonra dövlət onun bütün problemlərini həll edib, hər tərəfli qayğını hiss edib. Mən də Şahmurad. 10 metrin ilə vizləşilər də çək o. Şahmurad Baxşəliyev 44 günlük vətən müharibəsində qəhrəman döyüşçülərimizdən biridir. Şanlı zəfər yolumuz başlayan gündən könüllü şəkildə döyüşə yollanıb. Şahmuradın 2 az yaşlı övladının olmasına baxmayaraq, hər an ölümün gözünə dik baxıb. Ermənilər özləri qaçmadı. Onları qaçıran qəhrəman oğlanlar var idi, deyən İgidimiz, Sıqovuşan və Ağdərə uğrunda gedən döyüşlərdə öz şücayəti ilə düşmənə qanıt durub. Lakin gözlənilmədən düşmən gülləsinə tuş gələn Şahmurad qolundan və başından yaralansa da döyüş meydanını tərk etməyib. Saat 4-5 radələri səhərcü düşmənin fikirləcəm biz göyə posta alandan sonra göyə biz yatarıqmı, özüm yuxulayarıq nəsə. Biz müşahidə eləyən vaxt, düşmən ora hücum eləyən vaxtı düşmənə aldığımız torpağı qaytarmamağa görə biz onlara müqavimət göstərdik və atdığım mərmisinin nəticəsində mən orada yaralanmışam. Aldığım güllə yarası və 14 gün hospital yatandan sonra öz qulluq elədiyim hərbiçiyə gəlmişəm və yeni döyüşlərdə iştirak eləmişəm. Şahmurad 44 günlük müharibənin son gününə kimi düşmənlə üz-üzə vuruşub. Müharibə bitdikdən sonra isə çəkdiyi əziyyətlərin heç birinin yerdə qalmadığını deyir. Hətta 2-ci vətən müharibəsindən əvvəl işsiz olduğunu və ailəsinə baxmaqda çəkinlik çəkdiyini bildirir. Lakin indi o iş, sosial müavinətlər və 3 otaqlı evlə təmin olunub. Dövlət məni evlə təmin edib, Qocasan qəsəbəsində 3 otaqlı evlə, işlə təmin edib, belə evimin uşaqlarımın özü istəyirəm, yataq dəstinə kimi dövlətə olan bir borclarım var, bank xidmətləri vardır, olan dövlət mənim bağladı. Dövlət qurumlarından, bəli, Daxışlar Nazirindən da zəng eləyən olur, bəzi başqa qurumlardan da zəng eləyən olur, şikayətlə bağlı, nə şikayət var, nə probleminiz var. Qəhrəmanımız Sıqovuşanın və Ağdamın azad olunması, cəsur döyüşçü, vətən müharibəsi iştirakçı medalları ilə təltif olunub. Aytaç Babayeva, Əziz Əzizov, ATV Xəbər.